Düz mütənasiblik. Tədrisin məqsədi. Bu dərsin sonunda siz bunları öyrənəcəksiniz. Düz mütənasibliyi müəyyən etməyi, düz mütənasib kəmiyyətlərlə bağlı məsələləri həll etməyi. Bir nəfər özünə və dostuna qəhvə hazırlayır. O, 100 ml su, 2 qaşıq şəkər, 2 qaşıq qəhvə tozu və 100 ml süd istifadə edir. 10 nəfər üçün qəhvə hazırlamaq lazım gələrsə, hər tərkib hissəsindən ona nə qədər lazım olacaq? Əgər hər tərkib hissəsi 5-ə vurularsa, o, 10 nəfər üçün qəhvə hazırlaya bilər. Eyni şəkildə bir tərkib hissəsinin miqdarında olan dəyişikliyin digərinin miqdarına da müvafiq dəyişikliyə səbəb olduğunu müşahidə edə bilərsiniz. Məsələn, alınan kitabların sayı artarsa, kitabların ümumi qiymətində də artım olacaq. Düz mütənasiblik. 1 litr südün qiyməti 2 manat olarsa, 5 litr süd üçün ödəyəcəyimiz məbləğ nə qədər olacaq? Əlbəttə ki, 10 manat olacaq. Eyni şəkildə 7 litr və ya 9 litr süd üçün ödəyəcəyimiz məbləği də tapa bilərik. Əgər südün miqdarı artarsa, onun üçün ödəyəcəyimiz məbləğ də artacaq. Bu şəkildə onların nisbəti dəyişməz olaraq qalır. Nümunə. Avtomobil 50 km məsafə qət etmək üçün 4 litr yanacaq sərf edir. Bəs o, 8 litr yanacaq sərf edərsə, nə qədər məsafə qət edər? Cavab. 100 kilometrdir. Məsələni bu şəkildə hesablaya bilərik. 50 kilometrlik məsafəni qət etmək üçün 4 litr yanacaq lazımdır. 8 litr yanacaq isə 4 litrin 2 qatıdır. Nəticədə 50 vurulsun 2 bərabərdir 100 kilometr. Yanacaq sərfiyyatını x litr, qət edilən məsafəni y kilometr kimi qeyd edək. Bu zaman aşağıdakı cədvəli əldə edəcəyik. X artdıqca Y-in dəyəri də artır. Bu zaman X-in Y-ə nisbəti dəyişməz olaraq, yəni sabit qalır. Əgər Y-də X bərabərdir K və ya X bərabərdir KY olarsa, X və Y düz mütənasibdir. Bu nümunədə 50-də 4 bərabərdir 100-də 8-ə. Burada 4 və 8 litr yanacaq sərfiyyatı, 50 və 100 kilometr isə qət edilən məsafədir. Bu misalda X və Y düz mütənasib olduğundan X1 bölünsün Y1 bərabərdir X2 bölünsün Y2. Y-in qiymətləri olan Y1 və Y2 müvafiq şəkildə X-in qiymətləri olan X1 və X2-yə uyğundur. Əlavə nümunələr. 50 metr hündürlüyündə olan bina 35 metr kölgə salır. Eyni şərtlər altında 45 metr uzunluğunda kölgə salan bir mayakın hündürlüyünü tapaq. Həl, mayakın hündürlüyünü x metr olaraq qeyd edək. Aşağıda göstərilən şəkildə cədvəl yaradaq. Cismin hündürlüyü nə qədər yüksək olarsa, yaratdığı kölgənin uzunluğu da bir o qədər çox olar. Buna görə də bu düz mütənasib adlanır. Aşağıdakı əlaqəyə əsaslanaraq alırıq ki, x1 bölünsün y1 bərabərdir x2 bölünsün y2. 50 bölünsün 35 bərabərdir x bölünsün 45. 50 bölünsün 35 vurulsun 45 bərabərdir x. 64.2 bərabərdir x. Mayakın hündürlüyü 64.2 metrdir. Və yaxud bu əlaqə x1 bölünsün y1 bərabərdir x2 bölünsün y2. Aşağıdakı kimi yazıla bilər. x1 bölünsün x2 bərabərdir y1 bölünsün y2. x1 bölünsün x2 bərabərdir y1 bölünsün y2. 50 bölünsün x2 bərabərdir 35 bölünsün 45. X2 bərabərdir 50 vurulsun 45 bölünsün 35 bərabərdir 64.2. Məsələn, bir təyyarə 520 km saat sürətlə uçur. Təyyarə 45 dəqiqə ərzində nə qədər yol qət edər? Eyni zamanda 500 km məsafəni qət etmək üçün lazım olan zamanı da tapın. Həl. Gəlin nəzərə alaq ki, 45 dəqiqədə qət edilən məsafə x,
500 kilometre kat etmek için lazım olan zaman y'dir. Sürat eyni olduğundan kat edilen mesafe zamanla düz mütenasib olacak. 520 bölünsün 60 beraberdi x bölünsün 45. 52 vurulsun 45 bölünsün 6 beraberdi x. X beraberdi 390. Təyyarənin 45 dəqiqədə qət etdiyi məsafə 390 kilometrdir. Sürət eyni olduğundan qət edilən məsafə zamanla düz mütənasib olacaq. 520 bölünsün 60 bərabərdir 500 bölünsün y. Y bərabərdir 500 vurulsun 60 bölünsün 520. Y bərabərdir 57 tam %69. Təyyarənin uçuşuna sərf olunan zaman 58 dəqiqədir.